Qırğızıstanda azərbaycanlıların kompakt yaşadıkları Laqadix rayonunun Qabal kəndində aksiya keçirilib. Aksiyanın keçirilməsində əsas məqsəd ötən gün axşam saatlarında Gəncəli, Uzuntala və Qabal kəndlərinə eləcə də Qaracalar kəndinə yağan güclü dolunun soydaşlarımıza ciddi zərər yetirməsi olub. Belə ki, əsas məşğuliyyətləri kənd təsərrüfatı olan azərbaycanlılar yerli hökumətdən kömək istəyirlər. Sakinlərin sözlərinə görə Qabalda yaşayan ailələrin yarıdan çoxu bankdan kredit götürüb və indi borclarını necə ödəyəcəklərini bilmirlər. Uzuntala kəndində yarım metrə qədər dolunun hündürlüyü olur, 50 santimetr. Həyat yanı sahələrindən başlamış, əkin sahələrinə qədər 70-80% məhsul zəy olur. 20-10 santimetr hündürlüyü olan qarbalın yerdən yetkəndir. Tələb olunurdu ki, xahiş edirik, gəlin, komissiya ayrılsın, gəlin, yerində baxın, görün, bizə nə qədər zərəl deyil. Haradasa 70% kreditlə işləyir cəmatın. Keçən il ödənmədi. Bir yağ karobkası, 2 kilo verməşin, 1 kilo düyü, bir zeyti qoydular, 2 kilo da un. Əssalam. Kaxeti bölgəsi və Laqadix bələdiyyəsinin rəhbər şəxsləri isə kənd sakinləri ilə görüş zamanı Qabal kəndinə təbii fəlakət nəticəsində dəyən infrastruktur zərərin məbləğinin hesablanacağını və zərər çəkənlərə maliyyə yardımı göstəriləcəyini də bildiriblər. Bu ikinə bax, infrastruktur olur. Əgər vətəndaşlara hər hansı infrastruktur zərəri dəyibsə, bunu rayon hesablayacaq və yardım verəcək. Məhsullara gəldikdə isə bəziləri mart ayında sığortalanıb, bəziləri isə may ayının birindən sığortalayacaqdır. Bu iki şəxs arasında baş verən və olan məsələdir. Buna dövlət qarışmır. Soydaşlarımız isə xahişləri dövlət tərəfindən nəzərə alınmayacağı təqdirdə aksiyanı davam etdirmək niyyətində olduqlarını bildiriblər.